Nazirlər Kabineti iş və istirahət günlərinin yerinin dəyişdirilməsi haqqında qərar imzalayıb. Qafqaz İnfo xəbər verir ki, müvafiq qərarı Baş nazir Əli Əsədov imzalayıb. Əmək Məcəlləsinin 105-ci maddəsinin 7-ci hissəsinə və Azərbaycan Respublikasının Əmək Məcəlləsində dəyişiklik edilməsi barədə 2006-cı il 8 dekabr tarixli 194 nömrəli qanunun tətbiq edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2006-cı il 18 dekabr tarixli fərmanının 2-ci hissəsinə əsasən iş və istirahət günlərinin ardıcıl olmasını təmin etmək məqsədi ilə 2019-cu ilin 28 və 29 dekabr istirahət günləri ilə 2020-ci ilin 3 və 6 yanvar iş günlərinin yerləri dəyişdirilib. Beləliklə, 31 dekabr 2019-cu il tarixi daxil olmaqla 6-cı yanvar 2020-ci il tarixləri arasında qeyri-iş günləri olacaq. Qeyd edək ki, Baş nazir Əli Əsədovun imzaladığı sərəncama əsasən 2020-ci il martın 20, 21, 22, 23 və 24-ü Novruz bayramı, mayın 24-ü 25-i Ramazan bayramı, iyulun 31-i, avqustun 1-i isə Qurban bayramı günləri müəyyən edilib.